Əfqanistan İslam Respublikasının Kabil Beynəlxalq Hava Limanında xidməti vəzifələrini yerinə yetirən Azərbaycan sülh məramları tam heyətlə Kabil-Ankara-Bakı marşrutu ilə vətənə qayıdıblar. Qarşıya qoyulan tapşırıqları müvəffəqiyyətlə yerinə yetirən 120 nəfərdən ibarət Azərbaycan sülh məramlı bölməsi Türkiyə qüvvələri ilə birlikdə hava limanının təhlükəsizliyini təmin edərək xidməti vəzifələrini yüksək peşəkarlıqla icra edib. Bakıya qayıdan Azərbaycan sülh məramlarının qarşılanma mərasimi keçirilib. Qarşılanma mərasimində Müdafiə Nazirliyinin rəsmiləri, sülh məramlarının ali üzvləri və kütləvi informasiya vasitələri nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Azərbaycan hərbiçiləri avqustun 26-sında gecə saat 1:00 radələrində Əfqanistandan çıxarılıb və onlara məxsus silah və hərbi əmlak Ankara şəhərinə gətirilib.